Bax, əsərdə biz görürük ki, ilk konflikt burada baş verir də. Bəli. Mirzə Məhəmmədəli bunlar lüğət yazarkən gəlir. Və bunun Bəli. gəlişi zamanı orada bu deyir ki, Almazın üstündə mübahisələr düşür və Bəli. bu başlayır ki, Rüstəm bəy deyir ki, ən bəs şey nədir? Rüstəm bəy deyir almaz, deyir ki, Aha. kimya aləmində, yəni almazdan ən bərk olan cəvahirat növü yoxdur da, ən bərki almazdır. Aha. Burada isə Mirzə Məhəmmədəli müdaxilə edir ki, deyir sən səhv yazırsan da, dünyada almazdan bərk şey olan çoxdur da. Deyir 10 şey müəyyən olunub ki, bunlar bir-birindən fərqlidirlər. Aha. Nələr idi onlar? Birincisi daşdır. Aha. İkincisi dəmirdir. Deyir, bunları bir-birinə vursalar dəmir daşı sındıracaq da. Üçüncüsü oddur. Bir od dəmiri əridəcək. Dördüncüsü sudur. Su odu söndürür. Beşincisi buluddur. Su buluddan əmələ gəlir. Altıncısı yeldir. Yel buludlara istiqamət verir də. Yeldən sonra mələkdir ki, yerləri mələk idarə edir. Mələkdən sonra mələkül müftdür. O desən mələklərə əmr edir. Yəni mələk qəbzi ruh edir də, belə deyək. Bəli. Ondan sonra ölümdür. Ölümdən də bərk olan şey Xudavənd aləmin əmridir ki, o nə vaxt sənə əmr göndərdi, o vaxtda ölürsən də. Ondan oyanası deyir yoxdur. Deməli, bəli. Bunları sadalayır və əsərdə biz elə ilk konflikti də məhz bu hissədə görürük. Bəli. Doğrudur. Burada mənim Rüstəm bəy də, yəni onları gülürlər də, Mirzə Həsənlə bir yerdə onun sözlərinə gülürlər də. Təbii ki, başlayırlar onu məsxərəyə qoymağa. O da qadir deyir ki, burada ilan oynatmırıq ha. Bəli. Orada belə bir ifadə də verilir.